İsrail blokadada saxladığı Qəzza zolağına hücumlarını davam etdirir. Rəfah şəhərinə endirilən hava zərbələri nəticəsində çox sayda ev dağılıb, mülki vətəndaşlar həlak olub. Sakinlərin şimaldan axın etdiyi şəhərdə insanların sayının çoxalması dərman, qida və su problemi yaradıb. Tibbi xidmətlə bağlı vəziyyət də acınacaqlıdır. Mövcud xəstəxanalardan yalnız biri fəaliyyət göstərir. Əl-Nəccar xəstəxanasındakı vəziyyət bütün Qəzza xəstəxanalarındakı vəziyyəti əks etdirir. Fəlakətdir. İnsanlara İsrailin hava zərbələrindən qorunmaq üçün bura gəlməyi tövsiyə edirlər. Deyirlər, bura təhlükəsizdir. Təkcə dünən 65 şəhid və 200-ə yaxın yaralının olduğu yerdə təhlükəsizlik hardadır? 65 şəhid və ma yuqarib 200 isabə. Döyüşlərə gəlincə, bir sıra kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə, İsrail ordusu Qəzzada məhkəmə kompleksini partladıb. Sosial şəbəkələrdə Ədliyyə Sarayı kimi tanınan binanın partladıldığını əks etdirən görüntülər yayılıb. Söz gedən kompleks ötən ay İsrail ordusunun nəzarətinə keçmişdi. Həmasın hərbi qanadı İzzəddin Əl-Qassam briqadası isə Təl-Əvivi raket atəşinə tutduqlarını bəyan edib. Qruplaşmanın Telegram kanalında yayılan məlumatda deyilir ki, raket zərbələri dinc əhalinin öldürülməsinə cavabdır. Yeri gəlmişkən, Qəzza zolağında ölən fələstinlilərin sayı 16 min nəfərə yaxınlaşır. Bu barədə Anklavın Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 7 oktyabrdan indiyə qədər Həmasla İsrail ordusu arasında gedən döyüşlər nəticəsində Qəzza zolağında 15.899 nəfər fələstinli həlak olub. Onların təxminən 70%-nin qadın və uşaqlar olduğu qeyd olunur. Xarici vətəndaşların anklavdan təxliyələri isə davam edir. Ötən gecə 142 Türkiyə vətəndaşı və onların yaxınları Rəfa keçid məntəqəsindən Misirə, oradan da təyyarə ilə vətənlərinə qayıdıblar. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin sözçüsü Öncü Keçəli bildirib. Fərda Abbasova, İlkin Əli, ASTV Xəbər.